Şaxta baba gətirir. Şaxta baba, Şaxta can, hardasan bu vaxta can? Çağırın sizə. Şaxta baba. Şaxta baba. Yaxşı. Şaxta baba yaxşı. Yol tanı oldu. Gedir orada durun. Ay Şaxta baba, qoy şeir danışsınlar, bunlara hədiyə ver. Təhmid danış da şeirini. Danış. Hansı şeiri bilsən, danış Şaxta baba hədiyə versin. Keçin danış, yaxşı. Alqışlayır, alqışlayır, alqışlayır. Ya yıxmayacaq. Redvan, Redvan, hə. Alqışlayır, alqışlayır. Şaxta baba, ona da ver. Sən hadi, Xatuna da hədiyə ver ay Şaxta baba. Altına bax, altına. Altına bax, gördünüzdürmü? Ay Şaxta baba, o da mayiyə ver də. Şəhər daşmadı. Çox danışdı ya. Şaxta baba. Şaxta baba. Alqışlar, alqışlar. Durun şəkil çəkdirək Şaxta baba ilə. Tam tut çəkdir. Durun şəkil çəkdirək.